Salam, Kaspi Liseyinin kimya müəllimi Dursun Oval Ailə. Bugün biz sizinle doymuş bir atomlu spirtlerin adlandırılması ve bu spirtlerde izomerlik hadisesini öğreneceğiz. Doymuş bir atomlu spirtlerde metanol, tarixen karbinol ve oduncağ spirti, etanol ise çaxır spirti adlandırılmıştır. Bu spirtleri trivial yolla adlandırarken alkil radikalının adından sonra spirt sözü deyilir. Məsələ, CH3 radikalı metil radikalıdır. Ona uyğun olaraq CH3OH spirti metil spirti, C2H5OH etil spirti, CH7OH propil spirti və s. bu şəkildə davam edir. Əgər radikal şaxələnmiş radikaldırsa və ya radikalın fərqli adı varsa, izomerlik mütləq göstərilir. Məsələn, göründüyü kimi, nümayəndəmizdə hidroksil qrupu izopropil radikalına birləşmişdir və uyğun olaraq spirt izopropil spirti adlandırılır. Növbəti nümayəndəmizdə hidroksil qrupu ikili butil spirt radikalına birləşmişdir və spirtin adı ona uyğun olaraq ikili butil spirti adlandırılacaqdır. Doymuş bir atomlu spirtlərin səmərəli adlandırılmasında əsas nümayəndə bizim metil spirti adlandırdığımız karbinoldur. Yəni CH3OH karbinol hesab edilir. Digər nümayəndələr isə karbinolun törəmələri hesab edilir. Belə ki, hidroksil qrupu və ona birbaşa birləşən karbon atomu bir yerdə karbinol sayılır. Yerdə qalan isə karbinolun radikalları hesab edilir. Adlandırma zamanı əvvəlcə radikalın adı, sonra karbinol sözü deyilir. Məsələn, ikinci nümayəndəmizdə CH2OH karbinoldur və karbinola metil radikalı birləşmişdir. Ona görə də ad metil karbinol adlandırılacaq. Növbəti nümayəndəmizə baxaq. Ortada CH-OH karbinol hesab edilir. Karbinola göründüyü kimi iki eyni metil radikalı birləşmişdir və say nəzərə alaraq D-metil karbinol adı ilə adlandıracaq. Doymuş bir atomlu spirtləri beynəlxalq yolla adlandırarkən uyğun alkanın adına O şəkilçisi əlavə etmək lazımdır. Metanol, etanol, propanol, butanol və s. Əgər nümayəndədə hidroksil qrupunun yeri fərqlidirsə, bu zaman hökmən addan sonra hidroksil qrupunun yeri deyilməlidir. Məsələn, propanol 2 və növbəti nümayəndədə isə propanol 1 deyə qeyd olunur. Şaxəli quruluşlu spirtləri adlandırarkən hidroksil qrupunun birləşdiyi karbon atomunun daxil olduğu ən uzun karbon zənciri seçilir. Daha sonra əsas zəncir hidroksil qrupuna yaxın tərəfdən nömrələnir. Əsas zəncirdə radikalların birləşdiyi karbon atomların nömrələri və radikalların sayı göstərilməklə adları deyilir. Sonda əsas zəncirin adı və hidroksil qrupunun birləşdiyi karbon atomunun nömrəsi qeyd olunur. Göstərilən nümunələrdən birincisində göründüyü kimi 3 əsas zəncirdə 3 karbon atomu var. İkinci karbon atomuna həm hidroksil qrupu, həm də metil radikalı birləşmişdir. Əvvəlcə radikalın birləşdiyini və adını qeyd edəcək və sonda isə hidroksil qrupunun yeri göstəriləcək. 2 metil, yəni ikinci karbon atomla metil radikalı birləşmişdir. Propanol, yəni əsas zəncir propanoldur. Nəhayət 2, yəni hidroksil qrupu ikinci karbon atomla birləşmişdir. İkinci nümayəndəmizə göründüyü kimi əsas zəncirdə 7 karbon atomu var. Nömrələnmə sol tərəfdən başlamışdır, çünki hidroksil qrupu sol tərəfə daha yaxındır. Radikalların nömrələri və adları deyilir. Eyni radikal olduğu üçün D-tri adlarından istifadə edilir. 3-5-D-metil, yəni 3-cü və 5-ci karbon atomlarına metil radikalı birləşmişdir. Heptanol, yəni əsas zəncir heptanoldur və nəhayət 2, yəni hidroksil qrupu 2-ci karbon atomuna birləşmişdir. Doymuş bir atomlu spirtlərdə izomerlik hadisəsinə baxaq. Doymuş bir atomlu spirtlərdə izomerlik sinif daxili və siniflər arası mövcuddur.
Sinif daxili izomeri iki səbəbdən baş verə bilər. Bir, karbon zəncirinin quruluşuna görə, yəni şaxələnməsinə görə və hidroksil qrupunun karbon zəncirindəki yerinə görə ola bilər. Propanolda izomerlik, sinif daxili izomerlik yalnız hidroksil qrupunun yerinə görədir. Məsələn, propanol 1 və propanol 2. Butanolda isə artıq izomerlik həm karbon zəncirinin quruluşuna görə, həm də hidroksil qrupunun vəziyyətinə görə ola bilər. Sinif daxili izomerlik həm də optiki izomerlik ola bilər. Optiki izomerlik o spirtlərdə olur ki, həmin spirtdə asimetrik karbon atomu olsun. Asimetrik karbon atomu 4 fərqli radikala birləşmiş karbon atomudur. Doymuş bir atomlu spirtlərdə siniflər arası izomerlik sadə efirlərlədir. Sadə efirlərdə eynən doymuş bir atomlu spirtlər kimi CNH2N+2O formuluna malikdir. İlk sinif arası izomerlik etil spirtindən başlayır. Etil spirti sadə efirlərdən dimetil efiri ilə sinif arası izomerdir. Gəlin öyrəndiklərimizi nümunə üzərində möhkəmləndirək. İzomer spirtləri müəyyən edin və onları beynəlxalq nomenklatura ilə adlandırın. Yadda saxlayırıq, əgər spirtlər sinif daxili izomerlik əmələ gətirirsə, mütləq karbon atomlarının sayı eyni olmalıdır. Müəyyən edirik ki, birinci, ikinci və üçüncü karbon atomlar spirtlərdə 4 karbon atomu var, ancaq dördüncü nümayəndə də 5 karbon atomu var. Deməli, 1, 2 və 3 bir-birləri ilə sinif daxili izomerlik əmələ gətirirlər. İndi isə izomer əmələ gətirənləri adlandıraq. Birinci nümayəndəmizdə görünür ki, kimi əsas zəncirdə 3 karbon atomu var və ikinci karbon atomuna həm metil, həm də hidroksil qrupu birləşmişdir. Ona görə də adı 2 metil propanol 2 deyə adlandıracaq. Növbəti nümayəndəmizdə ikinci karbon atomuna metil radikalı birləşmişdir, amma hidroksil qrupunun yeri birinci karbon atomudur. 2 metil propanol 1. Növbəti nümayəndəmizdə isə butanol zənciri görsənir və hidroksil qrupu ikinci karbon atomuna birləşmişdir. Adlanır butanol 2. Diqqətinizə görə təşəkkür edirik.